Hər kəsə salamlar, Desis Kompaniya xoş gəldiniz. Bugün yeni bir video ilə qarşınızdayam. Bugünkü videomuzun mövzusu məşhur oyunlardır. Daha doğrusu, məşhur oyunların yazılmış olduğu proqramlaşdırma dilləri və oyun motorları, yəni oyun studiyaları. Sözü çox uzatmadan keçək videoya. 1. Minecraft. Minecraft bildiyimiz kimi Mojang şirkət tərəfindən qurulmuşdur və LVGGL adlanan Game Engine, yəni oyun motoru ilə kodlanmışdır, qurulmuşdur. LVGGL isə Lightweight Java Game Library adlanır. Və oyun motorunun da adından göründüyü kimi Minecraft Java proqramlaşdırma dili istifadə olunaraq kodlanmışdır. 2. League of Legends. League of Legends Riot Games şirkəti tərəfindən qurulmuşdur. Özlərinə məxsus olan bir oyun motoru ilə qurulmuşdur, bunu məlum deyil. Sadəcə League of Legends-in bəzi versiyaları, telefon üçün olan bəzi versiyaları Unity Game Engine ilə kodlanmışdır və C# dili istifadə olunmuşdur. Yalnız Riot Games-in özünün qurmuş olduğu oyun motorunda isə C++ dili istifadə olunmuşdur. 3. Counter-Strike Global Offensive, yəni CSGO. CSGO Valve şirkət tərəfindən qurulmuşdur və qurulumunda Source Game Engine istifadə olunmuşdur. Və Source Game Engine də C++ dili istifadə edir. Yəni CSGO-nun qurulmasında C++ dilindən istifadə edilmişdir. 4. GTA 5. GTA 5 Rockstar Games şirkət tərəfindən qurulmuşdur və qurulumunda Rockstar Games-ə aid olan RIG, yəni Rockstar Advanced Game Engine istifadə edilmişdir və C++ dili ilə qurulmuşdur. 5. Valorant. Valorant da League of Legends kimi Riot Games şirkətinə məxsusdur. Sadəcə Valorant-ın qurulumunda Unreal Engine 4 Game Engine-indən istifadə edilmişdir və C++ dili ilə kodlanmışdır. 6. Call of Duty Modern Warfare. Call of Duty Activision şirkət tərəfindən qurulmuşdur və IV Engine adlanan game motorundan istifadə olunmuşdur. Və bunu da deyim ki, Call of Duty seriyasının bir çox oyunu eyni ilə IV Engine-də kodlanmışdır və C++ ilə kodlanmışdır. 7. Fortnite. Fortnite Epic Games şirkət tərəfindən qurulmuşdur və Epic Games-ə məxsus olan Unreal Engine 4 motoru ilə qurulmuşdur və C++ dilindən istifadə edilmişdir. 8. Battlefield 5. Battlefield 5 DICE şirkət tərəfindən qurulmuşdur və Electronic Arts şirkəti tərəfindən yayınlanmışdır və Electronic Arts şirkətinə məxsus olan Frostbite 3 Game Engine-də kodlanmışdır, C++ dili istifadə edilmişdir. 9. PUBG. PUBG Bluehole şirkət tərəfindən qurulmuşdur və qurulumunda Unreal Engine 4 oyun motorundan istifadə edilmişdir və bildiyimiz kimi artıq C++ dili ilə qurulmuşdur. 10. Need for Speed. Need for Speed Ghost Games şirkət tərəfindən qurulmuşdur və Electronic Arts yayınlamışdır. Ghost Games Need for Speed seriyasının qurulumunda Electronic Arts-a məxsus olan Frostbite 3 Game Engine-dən istifadə etmişdir və C++ dili ilə qurulmuşdur. 11. PES. PES Konami şirkət tərəfindən qurulmuşdur və PES-in qurulumunda Unreal Engine 4 Game Engine-dən istifadə edilmişdir. PES-in bəzi variantları C# dili ilə kodlansa da əsasən C++ dili ilə kodlanmışdır. 12. Və ən son FIFA. FIFA Electronic Arts şirkətinin alt şirkəti olan EA Sports tərəfindən qurulmuşdur və Electronic Arts-a məxsus olan Frostbite 3 Game Engine-dən istifadə etmişdir və FIFA C++ dili ilə kodlanmışdır. Bugünlük bu qədər. Yeniliklərdən xəbərdar olmaq üçün izləmədə qalın.